Yolumuz işğaldan sülhlə, bir güllə belə atılmadan azad olunan Qazağın 4 kəndinədir. Gördüyümüz mənzərə tükürpərdicidir. Bir salamat bina yoxdur. İşğalçılar daşı daş üstündə qoymayıblar. Evlər və digər tikililər hər şey dağıdılıb, yandırılıb, talan edilib. Ətraf göz oxşuyur, hər yan yam yaşıldı. Lakin bu gözəl mənzərənin altında təəssüf ki, çox ciddi təhlükə yatır. Biz hazırda dayandığımız yolu istəyirəm göstərsin operatorumuz Nicat Qasımov. Biz bu yoldan kənara çıxa bilmirik, çünki ətraf tamamilə minalanıb. Biz sadəcə bu cığırla hərəkət edə bilirik, çünki ətraf kənd ərazisi, ümumiyyətlə bu 4 kəndin hər biri tamamilə minalanıb. Lakin bu vəziyyət uzun müddət davam etməyəcək. Qarabağda olduğu kimi Azərbaycan bu ərazilərdə də təhlükəsizliyi təmin edəcək. Həmin minalar isə bu cür Dövlət Sərhəd Xidmətinin mühəndis istehkam bölmələri tərəfindən təmizlənir. Elə hazırda olduğumuz ərazi də aşağı Əskipara ərazisidir. Burada da minaların təmizlənməsi prosesi sürətlə gedir. Qazağın bu kəndləri mühüm strateji mövqeyə sahibdir. İşğal zamanı Ermənistan hərbçiləri bu yüksəkliklərdən Qazağın digər kəndlərini hədəf alır, dinc insanlara atəş açırdı. Hazırda nəzarət elədiyimiz mövqeylər bu hakim yüksəkliklə məhdudlaşmır. Bizim azad olunan kəndlərin ərazisini nəzarətə götürmək üçün həmin ərazilərdə sərhəd patrol xidməti təşkil olunub. Bu da bizə gələcəkdə Ermənistan tərəfində silahlı birləşmələrin hər hansı bir manevrlərini, onların yer dəyişmə fəaliyyətlərini izləməyə imkan verəcək. Yəni, vəziyyət 180 dərəcə dəyişdi. Bu ərazilərin artıq həm qanuni, həm faktiki sahibi Azərbaycandır. Və sərhədi ən yüksək səviyyədə qorumaq üçün dövlət bütün zəruri addımları atır. Dövlət sərhədinin 12,7 kilometr uzunluğunda olan hissəsi şərti deyil, faktiki sərhəddir və bu sərhədləri bizim bu cür qəhrəman sərhədçilərimiz qoruyur. Artıq bütün sərhəd boyu sərhədçilərimiz dayanır. ASTV komandası Əskipara kəndində də oldu. 1992-ci ildə Ermənistan tərəfindən işğal olunan aşağı Əskipara kəndi 32 il sonra artıq azaddır. Buranın bizim üçün mənəvi əhəmiyyəti ilə paralel həm də hərbi strateji əhəmiyyəti çox böyükdür. Buradan həm düşmən mövqeyinə, həm də həmin mövqelərə gedən yollara nəzarət mümkündür. Gördüklərimiz bizi təsirləndirdi. Digər tərəfdən də 30 il ərzində buraların sanki insan ayağı dəyməyən işsiz bir adaya çevrilməsi insanı vahimələndirir. Lakin artıq hər şey geridə qaldı. Bu torpaqlara da əsl sahibləri qayıtdı. Diplomatik qələbənin ardınca bizi çoxlu işlər gözləyir. Mina təmizləmə prosesi, bərpa quruculuq və daha nələr, nələr. Çox yaxın zamanda bura yenidən həyat qayıdacaq. Fidan Şakir qızı, Nicat Qasımov, Orxan Qayıbov, ASTV Xəbər.